gedərkən gözü sabaha dikdi şəhidlər. Öz rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim ölməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə ölümü çamına çəkdi şəhidlər. Onlar susturulan haqqı dindirə, Qaraca torpağı qiymətləndirə, donan vicdanları qeyrətləndirə, axı qeyrəti çəkdi şəhidlər. Bilirik bu baya, nə içdir, nə son. Ölürkən uğrunda bu ana yurdu, huzur zildindəki o boza vurdu, doğru düz zildini çəkdi şəhidlər. Dözü əzmətə, dözü hər şeyə, dünyada mənim haqqım da var deyə, çütün haqqını müqabiləyə, qanı ilə qonunu çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü mümkünə döndərdi çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü, o gecə dağıdı, söhdü şəhidlər.